Bakının şərti dəyişməyib, amma bir azdan İrəvanın Qarabağ məsələsində mövqeyinin heç kim üçün önəmi qalmayacaq. Azərbaycan xalqının vətən müharibəsi öz kulminasiya nöqtəsinə yaxınlaşmaqdadır. Ölkə başçısının dediyi kimi müzəffər ordumuz Qarabağın ürəyi Şuşaya bir nəfəs qədər yaxınlaşıbsa, o zaman gərəkən nəticəni ən əvvəl düşmən tərəf və onun hərbi siyasi rəhbərliyi çıxarmalıdır. Hər cəh məğlubiyyətin etirafı da siyasi iradə tələb edir. Bu etiraf indi Ermənistanın avanturist baş naziri Nikol Paşinyana ilk növbədə ona görə lazımdır ki, heç olmasa öz vətəndaşlarının bundan sonraki mənasız qətliamını və ülkəsinin tam olaraq uçuruma yuvarlanmasını önləyə bilsin. Bəlkə o zaman bu saxta dövlətin öz qonşuları ilə dinç yaşaması üçün və inkişaf etməsi üçün imkanı yarana. Bundan ötürü Ermənistanın rəhbərliyi ümumən onun siyasi elitası bütövlükdə erməni toplumu nəhayət göydən yerə enməli və reallıqlarla yaşamağı öyrənməli, mifik və fantastik ideyalardan həmişə yel çəkməlidir. Biz sübut etdik ki, onların güya məğlub edilməz ordusu əfsanədir, mifdir və bunu qəbul etmək üçün çox ağırlıdır onlar üçün. Lakin onlar artıq öz məğlubiyyətlərini etiraf ediblər. Baş nazir Paşinyan Prezident Putinə məktub göndərərək hərbi yardım xahiş edib. Bu, onların hərbi məğlubiyyətlərini və bizim qələbəmizi qəbul etmələri deməkdir. Bunu Azərbaycan Prezidenti İlham Əliyev İtaliyanın nüfuzlu La Repubblica nəşrinə müsahibəsində deyib. Dövlət başçısı düşmən tərəfin mülkü əhalimizə hücum etməklə Azərbaycanda xaos və panika yaratmağa çalışdığında diqqəti çatırıb. Lakin onlar Azərbaycan xalqının ruhunu düzgün hesablaya bilməmişlər. Bəli, biz bu namərd hücumlardan əziyyət çəkdik. İndiyədək 91 mülkü şəxs öldürülüb və 400-dən çox adam yaralanıb. Lakin bu bizim iradəmizi sındırmadı. Əksinə, bizi daha da güclü etdi deyə prezident qeyd edib. Ancaq bu da gerçəkdir ki, Nikol Paşinyan işğalçı ölkənin məğlubiyyətini hələ də açıq, rəsmən etiraf etməyib və soydaşlarına total yalanlar danışmağa davam edir. Bununla da istər özünün, istərsə də təmsil etdiyi ölkənin və xalqın vəziyyətini daha kritik etməkdədir. Çünki İrəvan üçün geri sayım bitmək üzrədir və birazdan sadəcə onun və hökumətinin nə deməsinin Qarabağ məsələsində heç bir önəmi qalmayacaq. Nə özünün ərazi bütövlüyünü sürətlə bərpa edən Azərbaycandan ötürü, nə də hətta Ermənistana dönənə qədər dəstək vermiş müttəfiqləri üçün. İşğalçı ölkənin rəhbərliyi nə qədər gec deyil, fərqində olmalıdır ki, Azərbaycan ordusu Qarabağda artıq tam yeni bir situasiya yaradıb, status quo-nu, təmas xəttini darmadağın edib. Daha şərtləri uzun illər mifik hərbi qələbəsi ilə öyünən İrəvan yox, Bakı diktə edir. Odur ki, Azərbaycan Dünya Birliyi müharibənin bitmişini yəqin ki, indi hamıdan çox istəyən elə erməni xalqının özü Paşinyandan səmimi etiraflar gözləyər. Daha bir səbəbə görə, Paşinyanın avanturusuna inanıb müharibənin bundan sonra da davam etdirmək erməni xalqı üçün sadəcə mənasız qırğın deməkdir.